4 ölkə OPEC və qeyri-OPEC ölkələrinin nazirlərinin birgə monitoring komitəsinə yeni üzv seçilib. Bu barədə martın 18-də Bakıda keçirilən nazirlərin birgə monitoring komitəsinin 13-cü iclasında qərar qəbul olunub. 13-cü iclasın yekunlarına dair mətbuat konfransında məlumat verilib ki, İraq, Qazaxıstan, Nigeriya və Birləşmiş Ərəb Əmirlikləri nazirlərin birgə monitoring komitəsinə üzv seçilib. OPEC və qeyri-OPEC ölkələrinin müştərək texniki komissiyasının və nazirlərin birgə monitoring komitəsinin növbəti iclasları isə bu ilin mayında Ciddədə keçiriləcək. Mətbuat konfransında məlumat verilib ki, neft ixrac edən ölkələr təşkilatına üzv və kartelə daxil olmayan bəzi ölkələrdə əldə olunan neft hasilatının azaldılmasına dair sazişə fevralda 90% əməl edilib. Səudiyyə Ərəbistanının Energetika, Sənaye və Təbii Sərvətlər Naziri Xalid Əbdüləziz Əl-Fatih qeyd edib ki, nazirlərin birgə monitoring komitəsi neft bazarında baş verən proseslərdən razıdır. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Ümmət Məmmədov, Azərtac.